gəlmişik ki, Rövnəq Abdullayevdən telefonumu tələb edeyim. Rövnəq Abdullayevin qoçları, dünənləri Qarabağ qazilərini döyən zaman mən onu çəkdiyimə görə mənim üstümə hücum elədilər. Üstümə hücum eləyib mənə döydülər, bədəndə bədən xəsarətləri var, gözümün altında hələ də izlər görsənir. Və mən də gəlmişəm indi Sokarın öz binasına, Sokar Power sayılır bura. Sokar Power'a gəlmişəm, Sokar Power'da görüşürsəm Rövnəq Abdullayevlə. Ona görə gəlmişəm ya onunla ya da hər hansısa bir nümayəndəsi ilə telefonumu istəyəcəm. Görəm mənim telefonum Rövnəq Abdullayevin nəyinə lazımdır? Mənim telefonum Powerbank'ı çantamdaydı, onu da götürdüm. Powerbank nəyinə lazımdır? Rövnəq Abdullayev. Mənim telefonum Powerbank'ı ilə hansıdır? O binadır mən bilək. Budur bu hansıdır? Buradır? Yox, buradır. Rövnəq Abdullayev. Mənim telefonum Powerbank'ı nəyinir? Yastığın altına qoyacaq, ya oğluna hədiyə edəcək, nəyin yiyəcək? Sonradan da peşə fəaliyyətimizi yerinə yetirirdiniz də? Bəli, peşə fəaliyyətimi yerinə yetirirdim, jurnalistikə fəaliyyətimi yerinə yetirirdim və buna da imkan vermədilər. Bən indi girib, bən mətbuat xidmətlərində xüsusi olaraq görüşəcəm. Çünki mənə öz rəsmi səhifələrində təxribatçı deyil. Geç buradandır, burada. Həmdə. Ali bir çoşa çıxır, ha? Dövlət müəssisəsi, deyəm, siz nə edirsiniz? Salam, mən Öykü. Mətbuat xidməti ilə görüşmək istəyirik və səlahiyyətli bir nümayəndə ilə görüşmək istəyirik. Gəl. Buradan. Yox, içəri çıxır, buradan da çək. Bir sıra çıxartmaq istəyirik. Yox, qəbul otomuyla buradan girəcək, bax. Girin salonuna. Baxın, üstündə gəl, yoxdur. Kəsində işlər yoxdur. Bir salonuna. Biz burada. Qəbul otağım, mən sizi buradan çatmaq istəyirsiniz. Yox da qəbul otağım. Mətbuat xidmətindən bir şəxs gəlsin, mən onunla bir yerdə gedəcəm. Zəng edə. Mətbuat xidmətindən, çünki bizə Sokarın rəsmi səhifəsindən mənə təxribatçı adı qoyublar. Mən maraqlı gəlir ki, mən jurnalist ola-ola necə bu ölkədə təxribatçı olur. Və Rövnəq bəylə, yaxud da ki, onun hər hansısa bir nümayəndəsi ilə şəxsən görüşmək istəyirəm mətbuatın qarşısında. Bağlı qapılar arxasında yox. Və məsələ görüşməyəm məsələ bundan ibarətdir ki, dünənlər Sokarın qoçuları, mühafizə xidməti bizim üstümüzə hücum eləyiblər, məni döyüblər, telefonumu əlimdən alıblar, mənim çantamı əlimdən alıblar, 24 saatdir yoxdur. 6-cı polis bölməsinin rəisi şəxsən Sokarın mühafizə xidmətinə zəng edib, Sokarın mühafizə xidməti həmin ərazi üzrə. Deyir ki, bizdə telefon zad yoxdur. Bizi döyüblər, video görüntüləri yəqin ki, görmüşsünüz. Okey, mətbuat xidmətindən bir şəxs gəlsin. Mənə maraqlı gəlir ki, qapını bağlayaraq geçən yaman olurdu. Necə? Qapını bağlanmır, əməldə. Əməkdaş itələdi qapını, imkan verməkdir. Sıxı saxlayırdı qapını. Yox, əməldə deyil. O özü-özündən diyanır, küləklə bağlı olaraq. İstəsə diyanı müşahidə edə bilərsiniz. Qadrlar var bizdə. Deməli, mənə maraqlıdır. Sokarın bu boyda Azərbaycan Dövlət Neft Şirkətinin nəyinə ehtiyac var? Mənim telefonum, mənim powerbankım. Mənim adaptorum, mənim çantam. Nəyinə lazımdır ki, mənim qaytarmırlar? Nəyə görə Sokarın işçiləri mənim üstümə hücum edirlər? Dövlətdən maaş alan bu işçilər mənim jurnalistin peşə fəaliyyətini nəyə yerinə yetirməyə mane olurlar? Nə məqsədləri var? Rövnəq müəllimi buna tapşırıq verir. Hardan alırlar bu gücü? Hardan alırlar bu dəstəyi? Nə maraqlıdır? Niyə görə Sokarın rəsmi səhifəsi, mətbuat xidməti məni jurnalist olduğumu bilə-bilə təxribatçı yazır? Maraqlı suallarınıza cavab versinlər. Dünən telefonunuz alanda sizdən nə tələb elədilər? Materialı silməyimi və telefonu geri istəyəndə nə dedilər? Sadəcə olaraq üstümə hücum elədilər 4-5 nəfər. Məni kamazın altına yerə yıxdılar. Gözümün altına vurdular. Bədənimin müxtəlif tərəflərinə xəsarət izləri yetirdilər. Və əraziyə polis əməkdaşlarının gəldiyini görəndə qaçdılar. Mən təxminən 7-8 saata yaxın 6-cı polis bölməsində oldum ərazi üzrə. 6-cı polis bölməsində mənə əmin etdilər ki, telefonumuzu qaytaracaq, danışıqlar gedir Sokar əməkdaşları ilə. Sokar əməkdaşları ilə danışdım və Sokar əməkdaşlarından ala bilmədilər telefonu. Dedilər ki, bizdə yoxdur. Telefon kimdə olacaq? Mənlə başqa bir jurnalist həmkarımın da telefonu götürür.
nə maraq var, nə məqsəd var. Mən bunu aydınlaşdırmayacağam sənə. Rövnəq bəyə mənim telefonum lazımdırsa, qurban da elə birini də əlavə hədiyə verərəm üstünə. Siz mühafizə xidmətçisiniz də burada. Sizi mühafizəçisiniz sadəcə bu binada. Siz məsələn hansısa bir aksiyada, münaqişədə adamları döymək üçün bir göstəriş verilə bilərmi, göndərilə bilərmi? Heç kimi döyməyə göstəriş verilmir. Yəni güc orqanları var. Onlara müraciət olunur, onlara gəlir, onlar mənə. Sadəcə olaraq yəni onu kim döyüb, kim gəlib? Sokan əməkdaşları idi, mühafizəçilər idi. Aydındır, mühafizəçilər. Yəni belə bir göstərişə səlahiyyət varmı ki, mühafizəçi getsin döysün? Ona bir cavab verə bilmərik, onu rəhbər heyəti ilə danışmaq lazımdır. Bizim yəni səlahiyyətimizdə deyil. Siz kimsiniz, Ya belə çəkmək istəyirsən, yaxından gəlirsən. Mən yoxu yaxdım. Mən soruşam, bu telefonu çəkmək istəyirsən. Mətbət xidməti nə oldu, niyə gəlmir? Nümayəndə niyə gəlmir? Mənə bax, çəkdiyiz, danışdınız, mənə bəyərdik. Sadəcə olaraq səbr edin, saxlayın çəkilişinizi də. Rəhbər heyətinə müraciət edəcəyik, bir şey yaşarız. O çəkiliş saxlamanız göstəriş verə bilməzsiniz. Niyə qanışıb vardı, zəng edin. Polis əməkdaşları niyə dəvət edirəm, siz? Çöldə qapıda gözləyirlər. Polis əməkdaşları niyə dəvət edirəm, siz? Biz burada təxribat törətməyə gəlməmişik. Vətəndaş olan mümkünlüyü. Bazı Sokarın məntiqi bundan ibarətdir. Gəlmişik biz mətbuat xidmətindən danışmağa. Gəlmişik Rövnəq Abdullayevin özü ilə, yaxud müavinləri ilə danışmağa. Haqsızlıqlarımız barəsində tədbir götürülmək istəmək. Onlar nümayəndə göndərməkdən polis əməkdaşları göndərirlər. Siz dünən bölmədə olanda o sizi döyən əməkdaşlardan hansınısa gördünüz orada? Xeyr, görmədim. Mən orada jurnalist əməkdaşımla bir yerdəyim. Bəs ümumiyyətlə sizə demədilər, necə ola bilər? Adi mühafizəçilər burada gəlib insanları döyə bilir. Bunu buraxıb geri saxlanan yaxşıdır. Mən heç nə deyilməyib, heç nə bildirilməyib. Heç nə. Həkimdən araş almağa sabah gedəcəm, bu günlər buradan çıxıb gedəcəm. Bax, bu da mənim rəsmi sənədim. Rəsmi olaraq mən zədə almağımın müəyyənləşdirilməsi üçün 6-cı polis bölməsinin əməkdaşı Xəyal Şükürov yazıb və mən buradan Sokarla danışdıqdan, telefonumu aldıqdan sonra gedəcəm bədəndə olan xəsarətləri rəsmiləşdirməyə. Dünənki hadisələrlə bağlı daha ətraflı danışa bilərsiniz? Dünənki hadisə bundan ibarətdir ki, ictimai kütləvi informasiya vasitələrində müəyyən xəbərlər gedirdi ki, Qarabağ qazilərinə Sokar işçiləri qarşısında Sokar işçiləri arasında insidentlər yaşanır və mən də bu insidentləri araşdırmaqdan ötürü sözcədən əraziyə getdim. Sözcədən əraziyə gedəndə təxminən 30-40 nəfərə yaxın idmançı görünüşdə 1.80 boylarında Sokar mühafizə xidmətinin işçiləri ilə qarşılaşdım. İnsidentin səbəbi nə idi? İzah edirəm sizə. Və orada video çəkdim, hamısı üzü tək-tək düşüb və bunların bura nəyə gəldiyini soruşdum, heç bir cavab vermədilər. Mən sözcədən əraziyə gedib çəkiliş elədim. Evə geri qayıtmaq üçün körpünün altına gedəndə, həmin o insident baş verən körpünün altına. Sokarın işçiləri, Sokarın qoçuları, mühafizə xidmətinin işçiləri cumdular üstümüzə. Mən birinci Qarabağ qazilərini döyməyə başladılar. Sonra mənim çəkiliş eləməyim gördükləri anda mən üstümə cumdular, telefonum əlimdən aldılar. Canlı yayımda hamısı düşüb. Üstümə cummaları, mənim tapdalarımı alır. Və mən hələ də üstündən hadisənin 24 saatdan çox vaxt keçib, mən hələ də heç bir informasiya əldə edə bilməmişəm. Polis hər hansı tədbir görmüşdür məsələn? Polis sadəcə olaraq izahatlarımızı alıb, quru izahat, bir dəşə ekspertiza ilə bağlı yazıb. Başqa heç yox. Mühafizə təxminən 10 dəqiqə yaxın buradayıq, mühafizə bizi burada gözlədir. Biz onlara hörmət edirik, gözlədik, onların işləri bunlar yox. Amma niyə mətbuat xidmətindən kimsə düşmür aşağı, yaxud da ki, idarə edici şəxslərdən niyə kimsə düşmür aşağı? Biz burada hürməyə gəlməmişik ki, biz burada haqqımız tələbəyə gəlmişik. Jurnalistləri jurnalist kimi davranmaq lazımdır. Onlara təxribatçı demək qeyri-etik davranışdır. Və bununla bağlı xüsusi iddiam qaydasında məhkəməyə də müraciət edəcək. Mətbuat xidmətindən heç kimdən xəbər yoxdur. Nəsə, polis onlardan tez gəldi, dedi yəqin operativdilər də, gəlib çıxalım. Polis əməkdaşları niyə çağırmışsınız bəs? Sağ olun.
ne kadar tane var? 309 nefer. Her de Rönnek Bey gözlüğü. Rönnek Bey'in mahallelerini gözlüğü. Sokarım, sokakta kola isterlerdi. Sokakta olmayın. Ya bize hiç şim etsin beni. Sanki belediye hadise baş, yerini yıkmış. Sanki sokarım koçu besteleri. Jurnalist dövmüyor, Qarabağ qazisi dövmüyor. Hiç şim etsin beni. Üzler de yoksa gelip mətbuatın karşılaşısına. Artık 10 dakikadan çoktu ki biz buradan gözlüyoruz. İstənilən liftdə minib, birbaşa düşmək olar aşağıda. Bizlə görüşmək ilə zəhər, polis əməkdaşlarını çağırırlar. Bu nə yanaşmadır, jurnalistlərə qarşı bu nə yanaşmadır? Siz böyük səbisinə gözləyirlər çöldə. Gözləsinlər onlar bizi çöldə. Mən onlar çox gözləyirəm. Heç nə yoxdur, heç nə. Baxın, dünən sizi Sokan rəsmi səhifəsində təxribatçı kimi təqdim elədilər. Siz necə fikirləşirsiniz? Məqsəd nə ola bilər? Öz əməllərini örtbastır eləmək, yoxsa sizə cinayətçi açmaq? Çünki təxribatçılıq böyük bir iddiadır. Sokanın elə bir fikri olduğunu düşünürəm ki, mənə qarşı cinayətçi açsın. Orada mənə yazıb var ki, bəs təxribatçıdır. Mən orada heç bir təxribat eləməmişəm. Sokanın rəsmi geyimli işçisindən telefonumu tələb eləmişəm. Rəsmi geyimli işçisi də mənə qayıdıb söz söyləyib. Və söz söylədiyinə görə mən də həmin ki, özümdə olmamışam, əsəbi olmuşam, bir neçə yumruq zərbəsi demişəm. Və buna görə də düşünmürəm ki, bu bir cinayət əməlidir. Həmin ki, vaxtı mənə söz söyməzdi, mən də onu vurmazdım. Yəni, bu qədər sadədir. Sokar da çox böyük axmaqlıq edib ki, rəsmi səhifədə dövlətin hesabına işlədilən rəsmi səhifədə götürür öz əməllərinə alət edirlər. Sokar rəsmi dövlət binasıdır, dövlətin şirkətidir. Sokar hansısa bir biznesmenin şirkət deyil. Bizi bir otağa dəvət edin, pres rezimlə bərabər. Siz mətbuat mühəndisiniz? Nurlan Qəhrəmanlı, zərər çəkmiş şəxsi. Bəli. Siz zərər çəkibsizsə, bununla bağlı hüquq mühafizə orqanlarına məlumat verin. Bizə də məlumat verin ki, hansı əməkdaşlar tərəfindən sizə əgər zorakılıq ədli qorulubsa, bunu qeyd edin. Amma biz şəxsən sizin də görüntülərini görmüşük ki, siz təpiklə bizim əməkdaşları vururdunuz. Hansı təpiklə vururdun? Maşında oturan Sokarın əməkdaşları siz vururdun. Bəli. Mən orada Sokarın əməkdaşları telefonumu istəyirdi. O görüntüləri siz Sokarın rəsmi Facebook səhifəsində. Siz mənim niyə təxribatçı deyirsiniz? Mən jurnalistəm, təxribatçı yoxşuyuram mən. Təxribatçı nəsə hərəkət edirəm burada sizinlə. Jurnalist təpik vurar insana. Mən jurnalisti yerdə döyərlərmi? Sokarın rəsmi işçiləri, formada və mülkü geyimdə olan işçiləri döyə bilirlər. Telefonumu götürür. Kimsə döymüyor. Sokarın işçiləri döyür. Kimsə deyil. Sokarda 50 minlə çox adam işləyir. 50 minlə yox, mühafizə xidmətinin işçiləri. Orada minlərlə adamlar işləyir. Minlərlə deyil, Sokarın. O səfərləmsə 34-cü bölümün işçisi. Hər halda mən olmam. Siz bizi qəbul edəcəksiniz, yoxsa belə sərhədindən danışacaq? Qorxmayın, mən sizi təpik atmaram. Yox, buna görə deyil. Əvvəla siz rəsmən hansı media qurumunu təmsil etdiyinizi mən bilmirəm. Və siz rəsmi olaraq, rəsmi qaydada müraciət etdiyinizi. Onun üçün də burada çəkilişini aparırsınız, bundan da istifadə edəcəksiniz, bilmirəm. Gördünüz? Normaldır. Özünüz təqdim, mən özümü təqdim edirəm. Qəhrəman Nurlar Ramızoğlu. Hansı media orqanı? Kanalımız internet televiziyası. Başa düşdük, döydüyünüz adamları tanımırsınız, hansı mediadandır. Təxribatçı adlandıra bilirsiniz. Ayıb olsun o hərəkətinizə görə. Siz jurnalisti, təxribatçı adlandırıcı, sizin o Sokarınızın əməkdaşı, mən telefonumu istəyəm, mənə söz söyməsəydi. Mən ona... Əməkdaşa gələ jurnalist təpik atmasın, birincisi. Bir dəqiqədən əksin. Mənim anamı maşındaşı niyə söyməyədi? Anam da təz siz burada adamın anası 4 ayda olub, əsəbi ola bilər. Niyə bunu göstərmirsiniz? Göstərir, canlı yayınlamırsınız. Həqiqəti göstərin də. Biz sizə deyirik ki, bizlə səpərlə danışmayın, bizi bir otağa salın. Onun üçün Qabaqçada müraciət olunur və biz... Qabaqçada müraciət edib biz də olduruz. Yeri bizdə hazır bir deyil yoxdur, hazır bir... Bu boyda tavırda bir dənə ofis yoxdur ki, siz ora salasınız. Mətbuat idarəyətindən kimsə olsun. Qabaqçada görüşürük. Qabaqçadan buraxılış təqdim olunur. Bax, bu sistemdə bizim əməkdaşları görürlər, sizi buraxırlar içəri və təşkil olunan müsahibə.
Burada hiç problem yok. Bizim telefonlarımızı istiyor. Sizde karşı... Sokağın emektaşlarından tamam. Telefonlarımız. Hansı emektaşlar götürüp? 34. bölmenin, alaycıdır bölmenin. Ben çatdıracağım ki, ben bunu çatdıracağım ki, bəli, siz böyle bir müraciətlə, belə bir iddialı müraciət edin ki... İddia değil bu. Olsun ki sizin nəzərinizdə faktdır. Mən bilmərəm, yoxlaya bilmərəm bunu hazırda. Ona görə deyirəm ki, mühafizə xidmətindən birini verim, o şəxslər cavabdeh olan, alay komandirimi gedir, bölgə, irarxiyanı bilmirəm sizlə. Geçsinlər, bizə təhvil versinlər. Onlar formada gəldilər mənə yıxıb yerə. Döyərək canlı yayında düşüb, siz bu canlı yayınları görmüşsünüz, yaxşı bilirsiniz mən nədən danışıram. Canlı yayın, döyüblər mənə yerdə, telefonu götürdülər. Onları təbii ki, görürüz. Yox, siz görmüşsünüz, Meydan TV-ndə izləmişsiniz, Salam Oğuzda, Azad Sözü'də. Hamam Tanrısa, mənə söyməzdilər, həmkanını söyməzdilər, cavabı var. Sən polisə müraciət edərdiniz. Polisin gözünün qabağına döyüblər bizi. Kim bunu edibsə, səhv edib. Kim bunu etmirib, sokarın əməkdaşları edib. Sokan... Siz hələ də bizlə sələdlə danışacaqsınız. Çəkin, baxın, bizdən qorxunlar ki, biz onları təpik atarız. Siz bizi qəbul edin. Siz bizi qəbul edin. Mən çıxdım ki, qarşınıza. Biz sizinlə danışacağımız şəxs siz deyilsiniz, anlamırsınız. Siz sadəcə olar, mən təxribatçı adlandırmışsınız. Təxribatçı adlandırmışsınız. Sokarın rəsmisi siz, deməli təxribatçı sayırsınız mənim. Sokarda, mən Sokarın bir işçiyəm. Sokar Azərbaycanın ən böyük işə götürəndir. Adı soyadınız və vəsəliniz? Mən Sokarın İctimai Təhlük İdarəsində işləyirəm. Hər bir halda siz xoş gəlibsiniz, öz iradınızı bildiribsiniz, yaxşı edibsiniz. İrad deyil, bu mənə döyüblər, telefonum əlimə alıb, 24 saatdə telefonum yoxdur. Bu irad deyil, mən kimsə şillağırıb qaçmayıb, deyəm ki, şillağıram. Mən döyüb telefonu, izləri görürsünüz burada. Əgər bunu kimsə edibsə sizə qarşı, qanunsuz hərəkətlər olubsa, əlbəttə ki, onlar qanun qarşısında cavab verməlidir. Mən telefonumu istəyirəm, olsa qanun qarşısında cavab verəcək. Və sizin telefonunuzla hər əgər götürülübsə qaytarılmalıdır. Mən bunun üçün aidiyyəti üzrə məlumat verəcəm, araşdırma aparılsın. Mən sizin telefonunuzu görməmişəm, bilmirəm hardadır. Mən sizə tövsiyəm budur ki, hüquq mühafizə organları... Hüquq mühafizə 6-cı polis bölməsinin rəisi mənə deyir ki, sokar işçiləri deyir ki, bizdə deyil. Bunu mənə faktik olaraq deyil. Mən də deyirəm sizə, məni yerdə döv... Bunun siz var ki, bir var, mən biri mənə şillə vurduğuna görə gəlmək. Mənə döysəydilər belə, mən yenə də bura gəlməyəcəkdim, hüquq qarşı cavabı. Faktik olaraq mənim cibimdə telefonum yoxdur, mənə anlaya bilirsiniz. Qanunlu dövlətdə yaşayırlar. Qanunlu dövlətdə Məhkəmələr ki, sokarın deyil, məhkəməyə müraciət edin. Məhkəmə yolu ilə bu problemimiz həll edilir. Məhkəmə faktiki mənim telefon yoxdur. Məhkəmə var, gəlin bu yolunu həll edin. Mən 5 ay gözləməliyəm ki, mənim telefonuna bakıyacaq, şeylər olmalı. Yox, gözləməli deyilsiniz. Əgər götürülübsə, mən ki bilmirəm. Mən nə bilim ki götürülübsə. Bəs deyirəm götürülübsə, götürülməsə mən burada nə gəzəcəm? Mən belə bir təpi vuran kimi idi, əmmə oluydu. Mənə nə vururdular, telefonlarımızdan almalı. Mən gördüm budur. Yox, siz sokağın işçiləri, əgər haqlıydılarsa bizim telefonlarını yalırdılar, bizi niyə döyürdülər? Yox. Haqlıdırlarsa, əgər sən haqlısansa, mən niyə üstümə çıxmışsa? Mən sizin söz üçün cümdürəm. Sokar işçiləri, əgər siz döyürdülərsə, haqlı deyil. Başa düşdüm, döyməkləri bu haqqlığa. Telefonlarınızı götürürsə. Əgər telefonunuzu götürülübsə, haqlı deyilər, əgər. Hə. Amma bunun araşdırılması lazımdır. Hə, mən neçə gözləməliyəm sən bunu araşdırasan? Sən deyirsən ki, sokar işçiləri buna təbii vurublar. Düzdür, qardaş. Təbii yox, bu yumruq vuranı bilməliyəm. Niyə vurmuşam? Niyə vurmuşam? Yeri gəlsə bir dənə vurarım. O söz sizə gələnə bir gəlsə də vurarım. Bilirsən niyə? Qoy deyim də, etiraf niyə vurarım? Mənə deyir ki, deyirəm mənim telefonumu qaytar, telefonlar sizdədir. Mənə deyir, məndə telefon yoxdur. Deyirəm, bəs hardadır, zəng elə idarədə telefonu versinlər. Qayıt deyir ki, mənim ixtiyarım yoxdur zəng eləmək. Qayıtı bizə söydü. Söyəndən sonra mənim 4 ayda anam ölübdür. Sən anamı görürsən, söylesən, döyməzsən, vurmazsan. Əgər onu adam eləyibsə, çox böyük səhv eləyib, gərək bunu eləməlisdir və buna qarşı bütün qanunda nəzərdə olunmuş tədbirlər tətbiq olunmalı. Hə, mən gözləyirəm ki, qanun gəlsin, şeydir, qanun gəlsin, mənim anamın söyləməməyinə araşdırsın. Mühakimə edilək, insanları... Söyüşə görə bizdən neçə maddə var, 51 manat cərimədir. Bilirsiniz onu? Mən indi 51 manat şey gözləyirəm ki, dövlət ama 10-51 manat cərimə edəcək. Bəs nə təşrif edirsiniz? Onları vuraq öldürərək? Vuraq deyəndə o mənə əl atmasaydı, mən vuraq. Mən əl atıram ki, telefonu götürəm, o da mənə əl atır. Heç telefonlarımızı versin. Telefonlarımızı istəyir, sadəcə bu qədər sadəcə. Bir əməkdaşınızı başa düşdüm. Sizin iradınız, əgər telefonlar götürülübsə, tam məntiqlidir, haqlıdır. Əgər telefonlar götürülübsə, və əgər bu iş baş verir. Əgər yox, götürülür. Mən bura nə gəlir? Döyüblər. Qardaş, mənim telefonumu. Bax, əlimizdə faktlar var. Biz burada iddia ilə çıxış eləmirik. Biz məhkəmə deyirik ki, burada mühakimə edəcəyik. Nə uzadırsan? Bir dəqiqə yəni, qardaş, gəl bura göstərirsən.
Demirsən ki, sizin silah ayıb. Baba bu canlı yayında, bundan canlı yayın edirdi bu. Telefonu əlindən aldılar. Meydanı göstərdim. Ne edirsiniz ki? Nə özümüzü çırıq burada, siz elə deyirsiniz, biz elə deyirsiniz. İndi gözlüyün bura. Gəldik bura, Nurlan Qaybur. Baba bu adamı canlı yayınla. Düzdür, bu sizin şeylərdir o heç, düzətdiyiniz zatlardır o heç, onu qoyub. Görürsün, onları belə paylaşmışıq. İndi onunla silməmişik ki, qoy, baba aktiv olsun. Baba, bu, bunu görürsən. Baba, bu, burada döyülən mənəm. Formada olan işçilərdir, görürsün. Baba, bu məni döyüdü. Və bu döyülən kimdir, qaçan kimdir? Onu sokarın işçidir. Onu şey vurdu. Onu, Qarabağ əlli gəldi. Ooo, üstümə cumuqlar. Üstümə cumuq. Bu da Nurlanın telefonu. Görürsün, təpiliyirlər. Hala, bu da sən içindir. Görürsün, bana tapdalıyırlar. Yaxşı, o telefonu götürdülər, siz o görüntünü necə götürə canlı yayım gedirdi, bana deyirəm. Bu canlı yayım daha var. Sonra kəsilir canlı yayım, gördün? Tamam. Burada başqa variant yoxdur ki. Tamam. Məni vurduqları çıxdı. Amma mənim gördüyüm odur ki, Sokarın əməkdaşı orada qaçıb aradan çıxıb. O, onun bizdiki. Onu Qarabağ qazisi vurur. Biz Qarabağ qazilərinin tərəfi deyilik. Biz müstəqil tərəfiyik və biz Qarabağ qazilərini müdafiə eləmirik. Biz Qarabağ qazilərinin tərəfdarı. Yox ey qardaş, bax bir dəfə söylə. Şəxsən Qarabağ qazilərini müdafiə edirəm. Niyə elə uzağa gedirsən? Gəl bir də danışaq. Başa düşdüm. Qarabağ qazilərinin tərəfdarı. Gəl bir dəfə söz ver. Mən haqqın, ədalətin tərəfdarıyam. Mən Azərbaycanda qanun aliliyin tərəfdarıyam. Və mən bu tərəfdarıyam ki, sizin də haqqınız təmin olunsun. Bax qardaş, demirsiniz. Sənin haqqın. Yox, bir dəqiqə. Bir də sənin haqqın. Bax, əgər əlin Sokarın əmək deyirsiniz ki, Qarabağ əlləri Sokarın əməkdaşlarını döyüblər. Okey, əla. Əla. Bax, elə bir həkim maddəyir ki, Teymur bir dənə əyəlini soyun, bir dənə baxın. Mənim bədənimdə bir ev yoxsa, mən nəyə görə soyun bu? Əlləri Sokar əməkdaşlarını döyməyib, Sokar əməkdaşlar da onları döyməyiblər. Hə, mən oruqdur. Orada təhrik yaradan insanlar olub. Kimdir o təhrik yaradan? Biri mənə görə. Qarşı durmaq yaradıblar. Gəl, bu mənim səhvim qarşı. Əməkdaşlar, mənim qarşılaşıq azadda xəstəxanadadır. Biz mən onu təhrik sayısında, rəsim qadınlar. Mən avtobusa qaçıb, az qaldı mən özrələr. Qaçıb avtobusa gizlənib, avtobusun içinə çəkilmişəm. Bax, burada açıq-açıq göstərilib olublar. Bu Qarabağ əlləri, görsən maşınları. Gördün mü? Bax. Gördün sən, getdi. Sonra və bunun əlində şey var. Görsən. Mən də qaçıb avtobusa gizlənmişəm. Avtobusun içindəyəm. Mən nə gəzirəm avtobusu, niyə gizlənirəm? Mənim döyməsələr, mən niyə dəliyəm avtobusu çəkirəm? Sən bizi Qarabağ qazilərdir. Gizlənirəm, mən dəliyəm avtobusu çəkirəm, gizlənirəm. Bu bir. İkinci növbədə, mən bu kamerana çəkmişəm, telefonum yoxdur. Qızlardır kamera. Onun içindədir bu maddələr. Ara gedək o. Nəysə, qızlardır kamera. Kamerana çəkmişəm, İstimali Təyərlərə Şöbəsinin müdürü kimi özünü təqdim etmişdi, nümayəndəsi kimi təqdim etmişdi. Özünü ümumi olaraq Sokarın səlahiyyətli nümayəndəsi kimi təqdim etmişdi. O bizə bildirdi ki, bu yüzə hadisə ilə maraqlanacaq, bizim telefon nömrələrimizi götürdü. Bizim telefon nömrələrimizi götürdü ki, biz araşdıracaq, telefonları tapıb sizə verəcəyik. Və bunu bizə dedilər. Və yəni, Sokarın aramızda yaranmış təxribatçıların videosu. Hamısını açıq şəkildə necə aydınlıq gətirdiniz? Artıq sizin təxribatçı olmadığınızı deyirlər. Təxribatçı olmadığımızı deyirlər, hələ bilmirik onlar səhifədən silib silməyəcəklər. Silməyəcəklərsə də yenə xüsusi ittiham qaydası eləmir anlayışla. Xüsusi ittiham qaydası ilə biz cavab alacağıq. Yəni bu qədər. Başqa bir söz varmı sualınız?